Mənim qəbrimə kimi qazılmışdı. Bilmirəm hara gedim. Ağzı İran tərəfə keçəcəydim dərsən, düşürüb elə. İşte bax belə betonun üstündə qalmışam hardasa bir aya yaxın. Kabelin ucunda belə yolmuşdular, elə ucunda bir belə simit çıxmışdı. Çıxartdı pistoleti dirədi mənim burama, alnıma da. Mən Məmmədov Namət İnayətoğlu Yevlax rayon sakini. Axırıncı da döyüş olubdu. Mart ayının, aprel ayının ya 28-i ya 29-u. 28-i ya 29-u, yəni dəqiq tarixi bilmirəm, yanılsalar. Həmin döyüşdə mən bir güllə yarası almışam, əsir düşmüşəm. Haramı düzündə yaralanmışam, birinci. Oradan məni gətiriblər Ağdərəyə. Gecə qaranlıq idi, mesela gecə saat 5 idi, neçəydə həmin vaxtı şeyləmişdik. Yəni, döyüş gedirdi də, mən yaralanmışam, güllə gəlib dəyişdi. Uşaqlar da çoxsu çıxdı, çıxa bilməyən də oldu, çıxan da oldu. Yəni orasını bilmirəm təbii. Orasını bilmirəm. Yəni hardasa belə deyim də mən bir saat, 2 saata kimi özümdə olmuşam. Sonra özümdə olmamışam. Buradan həmin vaxtda almışdı bu həmin bu güllə yarası. Bu o birisilər əsirlikdən qaçanda alındı. Bir də ayrılmışam ki, Martunidə, Xocavəddəyə. Xocavədddə elə bir ki, üstümə suyu töküb ayırdılar. Ayırdandan sonra birinci ayağıma gətirdilər, baxdılar, biraz dərman qoydular, bağladılar birinci səfər. Ondan sonra nə mənə dərman veriblər, nə bir şey ediblər. Yəni dərmanı gətirirdilər, özü eləyirdi. Birinci zadda olanda Ağdərədə olanda özüm. Ağdərədə qaldım hardasa ya 10 gün ya 15 gün. Orada bir bağlı yer var idi. Kəndin adını Edilli kəndi deyirlər. Nəsə elə bir kənd var. Orada məni yaxşı döyüblər birinci səfər. Vallahi deyirəm ki, məni elə döymüşdülər ki, 3 gün mən mitildən qalxa bilmədim. Mitildə yox idi bizim. Yəni yerimdən qalxa bilmirdim. Orada uşaqlar var idi, bir ikisini xatırlayıram da. Məsələn, Kürdəmirdən var idi, qalası Kürdəmirdən var idi. Ondan sonra Qubadlıdan var idi, ana bala. Bir anası idi, bir də qız onlar idilər. Yəni mən orada az qaldım da, belə deyim. Annem 11 gün qaldım, 13 gün qaldım, neçə gün qaldım. Ondan sonra Ağdamdan var idi, bir dənə qoyular ki, Əli kişi deyirdilər, Ağdamda var idi. Amma mən orada az qaldım da, belə deyək, mən orada az qaldım. Ondan sonra məni gətiriblər Füzuliyə. Füzulidə də hardasa qalmışam. Yəni bir ay mənə dəyməyiblər də, ayağım yaralı olduğuna görə. Bir ay mənə dəyməyiblər. Bir aydan sonra başlayıblar. Döyüblər də, ondan sonra qolumu da qırıblar da. Nə qədər nəyiniz var, belə suallar olur da ki, bu aydın məsələdir ki, bir əsir desə ki, bunu məndən soruşmuşlar, demək bu yalan şeylər. Soruşurlar. Orduda vəziyyət nətərdir, nə bilim mən, neçə tankımız var, neçə topumuz var, nəyimiz var, bunu soruşurlar. Ona görə də məni elə böyüdülər ki, mən 3 gün yerə də deyirəm, bax, kitablar var da, həmin adamların adını çəkirəm da burada, elə deyir, bax, həmin adamlar məni çölə onlar çıxardırdılar. Ayaqlarına da geçməyə, gəlməyə. Hərəsi girirdi bir qoluma, aparırdı. Yəni çölə çıxmaq lazım olanda məni onlar çıxardılar çölə. Hardasa belə deyim də bir 10 gün üçün. 10 gündən sonra məni göndəriblər Füzuliyə. Gəlmişəm Füzuliyə. Füzulidə orada məni çasta saxlayırdılar. Batalyonu idi. Yerevan batalyonu idi. Yəni yerli yox, oradan gəlmələr. Yerevandan gəlmə batalyonu idi. Orada məsələsin orada var bax orada mənim qəbrimə kimi qazdırıblar. Ki qəbrimi qazmışam, əlində də avtomat atıb öldürüb yıxayam səni. Amma sonradan nəysə fikirlərini dəyişdilər. Yəni 11 ay mən orada olmuşam. Hardasa da belə deyək də, Mart ayına kimi. Elə bir mayın əvvəllərindən
ortalarından. Hardasa olmuşam Mart ayına kimi oldu. Ondan sonra ben bir defa Orcal'ını gördüm orada. Orcali onda Krasni Krest'teydi. Ben yok idi. Yani Orcali gibi ve mektup yazırdılar, eriyirdilər. Ama ben ne mektubum gelmeyip ve 11 ay ərzində ne hiçbir şey daha gelmeyip. Ona göre de benden haber olmuyordu. Ölçtü mü, kalıftı mı, sağdı mı veya ne tarz. Ben onda Orcali'ye dedim ki Orcali sen Krasni Krest'te buradan gidende diyersen de ki falan yerde falan adam var. Şimdi bilmiyorum. Yəqin ki, DF dalından gəlmişdilər da. Heç aradan heç nətər deyim, 5-10 gün keçmədi. Mən Orcali ilə görüşəndən sonra aradan 5-10 gün keçmədi. Krasni Krest gəldi. Krasni Krest gəlməmişdi, bir dənə Ağ Niva gəlmişdi. Ağ Niva gəldi, oradan məni gətiriblər zaten Xan kəndinə. Xan kəndində olanda Krasni Krest bir dəfə gəldi getdi orada. Xan kəndində olanda. Orada da hardasa bir 10 gün, bir həftə qalandan sonra məni gətiriblər Şuşa türməsinə. Şuşa türməsində də yenə deyirəm, işləməyə gətirirdilər. Oradan gətirirdilər, Xan kəndində işləməyə gətirirdilər. Aparırdılar, Ağdərədə işlədirdilər, amma axşam qaytarıb gətirirdilər. Xan kəndində işləyəndə qaytarıb gətirirdilər. Ağdərədə işləyəndə gətirmirdilər. Orada bir kətdə bir ev kimi düzəltmişdilər, orada saxlayırdılar. Ben öyle bir şey çastaydım. Ama uşaqlar bayaq dedim axı ki, Orcali gil gəlirdiler. Onlar orada söküntüdə iştirak edirlər. Yani maşınla gəlirdiler. Söküb Füzulini aparıb. Ben Orcalini onda görmüşəm. Onlar elə bir şey bizim yanımızdan keçəndə maşın xarab olubdu mu, təkəri partlamışdı mı bilmirəm da. Yani dayanmışdı maşın. Onda mənə dedilər ki, orada elə bir ki, əsirlər var. Səhv eləmirəmsə 5 nəfər idilər. Dedilər ki, gedək onlara görək. Yəni, yerlilərimdir də, gedək, bax, gör kimdir, nəçidir, nə deyirlər. Mən onda gördüm Orcalini. Nə bilim mən, evdən, eşikdə, dedim, ay Orcali, belə dedi, səni bilmirlər də, ya ölmüsən, qalmısan, sana xəbərin yoxdur. Ama Orcali Krasni Krest'teydi de. Krasni Krest'te olan adam mektubu gelir de eve. Ama ben düşmüşüm gördüm. Saydıdılar bir defa beni Raksiyaya çıkardılar orada olan. Oradan elə bil ki, ben sonradan bura gələndə bildim ki, bu elə bil ki, Füzuli tərəfdə Raksiyaya düşüblər. Yani Ças'ta bir BMP var idi, onların BMP'si. İçinde rasyası var idi. Bizimkileri tutmuşdular, danışırdılar da Sivyaz'da. Bana da dediler ki, sen de danış. Kimle danıştım bilmiyorum ama ben Azerbaycanlıydım da. Azerbaycanlıyım. Ben onunla danıştım orada. Dedim ki, bəs belə, ben falan yerden, adres bu, ünvan bu. Gelip demişti, çattırmıştı o haberi. Yani gelip evdəkilere demişti ki, da bu məndən danışıbdı Raksiyan. Sonra mənə dedilər ki, səhər bir də Sivyaz yaradacağıq. Səhər bir də Sivyaz yaradacağıq. Onda həmin oğlan bizim evə xəbər eləmişdi. Bizimkilər getmişdilər, gəlmişdilər ora. Ki, havardasa saat 3'ten 4'ten sonra demişler ki Sivyaz'ı qoşacağıq. Yani bizimkiler de orada Sivyaz'ın başında beni gözləyirlərmiş ki danışsınlar. Danışağa biraz kalmış. Dəldilər. BMP'nin akkumulyatorı idi, neyse götürdüler, apardılar, işləmədiler. Danışa bilmədilər. Ama bizimkiler gelmişdi həmin vaxtda. Sağlam İranlılar kardeş, İranlılar seçib aparır. Yani ben söküntüdə mən iştirak eləməmişəm, ama
Yani aparıflar bizi kentlərdə işlədiklər. Hə. Dedim axı ki, şeydə, Mısmına kəndində. Yani kəndin adını bilmirəm ki, Mısmına kəndi. Orada işləmişəm hardasa bir ayda. Ne bilim valla. Tüküntü de var idi ondan sonra. Aslanım tüküntü. Ha, tüküntü şu verildi. Səhər 6'da dururduq, gedirdik işləməyə. Akşam da olanda yatırız yine hem epizodla çalırdılar. Benim kolum orada da kırılıftı. Bak, bu kolum demiyorlar ki belki de 2-3 defa kırılır. Benim bu kolumu armatürle kırıflar, armatürle. Yani Misminadan. Misminadan da getirifler Han kendine tezle. Han kendinde yine benim kolumu orada getirip cipse koydular. Hatta bir 15 gün kimi ben yine zatta kalmışım. Hospitalda. Aradan bir 5 gün bir hafta çaymadı. Ki geldiler beni apardılar oradan. Füzuli'den. Getirdiler Han kendine. Han kendinde de haradasa şeye katmıştılar da oranın kütüphasının padvarına. Bir defa gelip oraya Krasny Kres orada birinci sefer orada görmüşüm bir defa. Sonra aradan hiç 3 gün geçti, 5 gün geçti. Beni getirdiler Şuşa türməsi. Şuşa türməsində bilmirəm, belki de bir ay, ne bileyim. Öyle bir şey haradasa Mart ayının ortalarında gitmişim daha oraya. Mart ayının ortalarında. Beni apardılar Şuşa türməsi. Bir aya yakın tek kamerada kalmışam, bir aya yakın. Bir aydan sonra da durup söz olmasın. Yani kapı açılanda bilirdin ki gelir daha olsun. Kapı açılırdı hala. Süllə təpir. Deyirəm axı, sada aparmışlar Ağdərəyə. Ağdərədən sonra gəlmişəm Füzuliyə. Füzulidə 11 ay qalmışam. 11 ayın ərzində var, mən yenə də deyirəm. Döyüflərdə ondan sonra qəbirmə kimi qazdırıblar. Qəbirimi qazdırıblar ki, atıb öldürəcəm. O da bir erməni idi. Onun da elə bir şey zapdan qaçıb gəlmişdi. Yerevan, orar Yerevan erməniləri idi. O da orada nəsə cinayət edib gəlmişdi orada. Bax, həmin adam idi. O mənim qəbirmə kimi qazdırmışdı. Ki, ama bir nəfər var idi, o gəldi qoymadı. Allah ne bilir ben. Kasa koymadı. Ben dedi ki yok. Ona göre de hemen o Ermeni var. Hemen Ermeni dedi ya bunu öldüreceğim, vereceğiz öldüreceğim. Ya da gidip sızat eləmişdi. Granatın zapalını çıkardı, oturmuştu Varjeykadan. Dedi ki ya verin öldüreceğim onu ya da Varjeykanı patlatacağım. Sebep böyle ki Azerbaycan'ın yıktı orada. Burada ne sebep var? Onu ama oradan çıkarttılar. Ondan sonra ben o adamı orada görmedim. Daha onu ilim için. Görmedim. Yani Füzuli'de böyle olmuştu. Ne bileyim. Füzuli'de düz işletmediler. Ancak böyle bir laç gibi bir yerim var idi. Oradan kalma. Pavegi de ben oradan eləmiştim. Füzuli. Dekabr ayında oldu bu. Dekabrın hardasa ortalarında. Dekabrın ortalarında olubdu. Onlara Tirvoga vermiştiler. Hamısı geçmişti posta. Az adam kalmıştı. Abi ben 5 nefer idi, 6 nefer. Neyse de az adam kalmıştı. Ben onda ikinci mertebeden hoppanmıştım. Bina eləydi ki, elə bir hündür mesafesi yok idi daha. Elə bir ki biraz hoppanmak olardı. Ben de hoppandım oradan. Dekabr ayında. Dekabr ayında hoppanmışam oradan. Aparıflar beni geçmişəm. Füzuli'nin çıxa bilmirəm hara gedim. Ağzı İran tərəfə keçəydim dersen düşürüb eləyim. Çünkü başka yeri Hüsaran'ı tanımırdım ama. Bir defa Arat ama o birileri yadımdaydı ki arazi köşkün sağlıkla. Eliyerə geldim çıktım ki hesab elə ki
boş yerdir də, boş ərazidir. Hardan baxsan orada görünür ki, həm də yerdə də qar olduğuna görə, yəni getdikcə iz də qalır. Mən gəldim, axırıncı evin podvalına girdim, dedim qoy gözləyim bunları. Ki havanı qaraldım, hava da qarar idi. Dedim qoy havanı qaraldım, sonra çıxım. Bir də gördüm ki, güllə boran elədilər. Akazvası saat izlə gəliblər. İzlə gəliblər, gəldilər yenə. Qolbu deliyib tulladılar urala. Onda məni elə bir ki, haddasa bir 10 gün kimi, 15 gün kimi var. Böyle 3 gündən bir, 4 gündən bir belə çörək verirdilər. İşte bak belə betonun üstündə qalmışam haddasa bir aya yaxın. Mənim burada sıfatımda onun izləri var. Məni zatla döyürdülər o kabellə. Kabelin ucunu da belə yolmuşdular, elə ucunda bir belə simit çıxmışdı. Bak mənim üzüm indi biraz itirdi dana, elə. Mənim üzüm şıram idi hamısı. İndi üzümü qırxanda hiss edirsən ki, bax yerləri durur. Ondan sonra başımda yenə də deyirəm, başımda bəlkə də 50-60 dənə tutqa qırdılar. Yəni zulüm idi da zulüm. Orcari onu deyəndən sonra gəlib məni oradan apardılar. Ha, mən elə bilirəm ki, Orcari deyirdi ki, orada bir adam var, Krasny Krestin siyahısında yoxdur. Yəqin ki, ondan sonra gəlib apardılar məni. Sarflar Krasny Krestin. Qızılxaç gəlirdi da, 2 gündən bir gəlirdi, 3 gündən bir gəlirdi. Yəni orada biraz vəziyyəti düzəltmişdi elə bir ki. Qırmızı xaçı orada dəyişmişdilər deyənə. Dəyişmişdilər. Mən bilən dekabr ayında o Pierre'i ora gətiriblər. Ona kimi amma tatsızlıq olub ha. Yəni. Amma Pierre ora gələndən sonra biraz elə bir ki, nətər deyimi, vəziyyət biraz yaxşılaşıb. İndi orada gələndən sonra mən sonradan bildim ki, ora gələndə akazvası sastavı dəyişibdi. Türmənin sastavını dəyişib ki, o elə adamlar gəlsin ki, yəni mən deyən olsun, mənim sözümü eşidən olsun, belə olsun. Yəni ki, ixtiyar olub da. Ən pis döyülmə məndə olubdu birinci səfər o zadda Ağdərədə ki, ilkin ki tutulub gəlmişəm. Onda bir dəfə elə döyülmüşəm ki, bəlkə də 5 gün, 10 gün deyirəm də məni uşaqlar çıxardırdılar. Ən pis döyülmə olubdu. Hatta Mısmınada kolumu qırıblar, bıçağımı qırıblar. Ondan sonra. Ən pis döyülmə olubdu. Bir də o ki gəlib tək kamerada saxlayırdılar. Hardasa 15-20 gün yenə də deyib, tək kamerada qalmışam axı. Bir də onda bəhd döyülmüş. Dekabr ayının səhv eləmirəmsə 31-də. Dekabr ayının 31-də olubdu. Yəni 95 girəndə. 95 girəndə onlar bir 3-4 dənəsini başımda qırdılar. Sonra bir 2 dənəsini attılar, yayındım. Dəymədi. Amma sonradan birinin üstüne belə vurdular, qırdılar. Onu şeylədilər. Onu da şey belə. Otururdular, yiyirdilər, içirdilər. Hardansa zat da gətirib çıxartmışlar ora. 2 dənə Ukrayna qızı idi, nə idi? Yiyirdilər, içirdilər. Həmin gün qorub belə çıxartdı. Həmin gün çıxartdı pistoleti dirədi mənim burama, alnıma da. Dedi ki, at o yolunu. Qızlar içərdə nətər qışqırır. Burada öldürmə gələndə. Yəni rus dilində mən özüm bilirəm də, başa düşürəm nə demək istəyirəm. Ne kazansız adı çıxardıbmış. Mağazın. Çirkdi 1-2 dəfə, yox da mağazını çıxardı. Yəni, bax, elə zulüm, nə bilim, yenə də deyirəm, həmin mən pabek eləyəndə hardasa bir aya yaxın betonun üstündə qalmışam. Özə dekabr ayında fikir verək. Dekabr ayında betonun üstündə qalmaq. Nə deməkdir bir ay? Bir aydan sonra mənə gətirib təzə bir dənə matras verirlər. Ki, gələn matras. Sənə də ora get, oradasansa deməksə işgəncə verilməlidir da.
İstəyirsən, ora nə günah eləməlisən, yəni günah eləyəsən ki, sən işgəncə verir. Azərbaycanlı olmağım yetərlidir də sən, onun üçün ki, belə. 95-ci il iyun ayında, iyun ayının 25-də. Dedim, bax ki, bu gəlmişdilər, otaqlara saldılar, sonra çıxartdılar. Otaqlara saldılar, çıxartdılar, sonra bizi belə düzdülər şeyə, koridora. 5 nəfərin adı çıxdı, 5 nəfər. Mən çıxdım, ondan sonra Firdun çıxmışdı Göyçaydan. O bizləri xatırlamıram. 5 nəfər idik. Elə şey var ki, onu izah eləmək olmur axı. Gərək onu yaşayasan. Yəni, mən nətər izah edeyim? Əlbəttə ki, adam sevinirsən daha ki, evə gedirəm. 5 nəfərin adı çıxdı, mənim də adım çıxdı siyahıdan. Ondan sonra gətirdilər bizi Krasny Krestin yerinə, binasına. Orada bizə təzədən paltar verdilər. Ondan sonra da Çeres Ağdamda bizi dəyişdilər. 5 nəfər. Bizdən beşinə verilmədi. Sadəcə oralar 5 nəfər bizi verdilər, təhvil verdilər Azərbaycan tərəfinə. Oradan da gəlmişik Bərdiyə. Bərdədən gəlmişik Yevlağa. Yevlaqdan da təzədən bizi aparıblar Bakıya. Getmişik Bakıya. Haradasa bir ayda təzədən Bakıda qalmışıq Qobustanda. 460 gün. Belə bir qəzet başlığı var məndə ki, başda yazılıbdır ki, cəhənnəmdə 460. Elə bir şey var qəzetdən. İşte mən indi onu elə bir şey kopyalayıb saxlayıram da. Yəni, ondan bilirəm ki, bəli 460. Krasny Krestə düşəndə, bilirsən ki, səni öldürsən məsuliyyət daşıyır da, cavab verilməlidir. Krasny Krestə olanda. Amma Krasny Krestə döysənsə, kimdən bilir ki, sən vardır. Bax, əsirlikdən qayıdandan sonra mənim bu ayağım, bax bu ayağımdan belə deyək. Hər il havalar qızanda mənim bu ayağım bax, buradan bura kimi yara sənir. Bax, yara sənir. Onu da dəfələrlə mən qışda gələndə ayağım elə bir ki, işləmir də, belə deyək, topallaşma gedir. Zat gedir. Ayağım tutulur elə bir ki. Elə bir ki, yox, dəqiq tutulur da. Addım ata bilmir amma. Bircə qırıq ki, soyuqda qalmıyor. Onda addım ata bilmir. Onu da dəfələrlə istəmişəm ki, gedib həkimə görüşəcmişəm. Şeyə yazırlar məni, o KT deyirik, nə deyirik ki, oradan keçməyə. Oradan da məni keçirtmir. MRT-yə. Oradan da məni keçirtmirlər. Deyirlər, ayağında qəlpə var. Nə bilim, müraciət eləməmişəm də, yəni. Ona görə də məni o KT-yə salmırlar da, ki, görək burada həqiqətən də o, elə şey var ki, gözlə görünmür, deyirəm da, burada yəqin ki, burada damarlar qırılıbdır ki, mən ayağım işləmir da. Yoxsa, nəsə olsa, yəni, normal da işləyərdi da mən. Belə çıxır ki, damarları qırıbdır deyənə, o ayaq elə bilirsən ki, don vəziyyətindədir da, don vəziyyəti. Yəni, istəyirsən, peçə belə yapışdır, qızımdır ayaq. İndi oradan gedib düşə bilmirəm. Ki, görüm burada damar qırığı varmı? Var ya, 100% bilirəm ki, buradan aşağı heç işləmir də belə. Hamısını qırıb aparım. Amma orada düşə bilmirəm ki, ayağında sim var, qəlpə var, olmaz. Başıma dönürsən, pensiyam 2 ildir pensiyam kəsilib. Kəsilməyib, təyinatını dəyişdirdilər. Məni hərbidən mülki eləyiblər. Bir də vəzifəm olubdur, baş çavuş, komandir addeleniya. Yəni, rütbəm olub baş çavuş, vəzifəm olub komandir addeleniya. Bunu elə bil ki, o da hərbi həkim komissiyasının qərarıdır. Bunu almışam 19-cu ildə. 17-ci ildə almışam bunu, 17-ci ildə. Yəni, çox yerə yazandan sonra 17-ci ildə bunu almışam. Amma pensiyaya çıxmışam 19-cu ildə. 19-da çıxmışam. 24-də təkrar komissiyadan məni keçir veriblər mülkü. Mən 2-ci qrup alırdım hərbi ilə. İndi 3-cü qrup alıram mülkü. Məndə də
onkoloji xəstəliyi olduğuna görə indi məni hərbidən çevirib onkologiyayla veriblər pensiya. Xəstə, yenə də deyirəm, əməliyyata getməliyəm. Əməliyyatdan indi uşaqları gözləyirdim ki, gəlsin, bəlkə maaşlarını alalar. Ki, həkimə gedəcəm, həkimlə də danışmışam, amma buna da pul lazımdır. Da qardaş, hara getsən pul çiğləyir. Əməliyyat olunmalıyam, söhbət 100%. Mən indi çölə çıxanda üzr istəyirəm. Bəlkə də səsimi eşitməsinlər deyəni özümü belə zorla sıxıram. Çölə çıxa bilmirəm. Sidik kisəsində şiş var. 23-cü ildə bir dəfə əməliyyat olmuşam. 23-cü ildə. İndi 2026 yenə şifti, yenə əməliyyat olunam. Əsir düşəndə 6 dənə qızıl dişim var. Təsdiq deyə də bilərəm ki, hansı həkim qoyub. Həkim də təsdiqləyər ki, bəli, bunun gedəndə 6 dənə uzunluq. Bu dişimi mən düzəltib göndərmişəm. Yəni 6 dənə qızıl dişim olmalı. Gələndən sonra da həm həkimə qoydurmuşam. Tarixi dəqiq yadımdadır ki, 95-ci ilin dekabr ayının 10-unda mən təzədən gedib ağzıma diş qoydurmuşam. Belə qoyulma qapalı idi, qapaq idi deyənə elə ştikroyla belə eləyə bunu çıxartdılar.